Əməkdar artist Rəhman Rəhmanın gəlini, mərhum müğənni Emil Rəhmanın həyat yoldaşı Sabrina Həmzəyevə paylaşımı ilə izləyicilərini kədərləndirib. Referans Az xəbər verir ki, o qızı Zəhranın atasının yazdığı sözləri yayımlayıb. Ata, öldün, amma o dünyada çox yaxşı olacaqsan, orada bir daha ölməyəcəksən, səni çox sevirəm, deyə mərhum müğənninin qızı qeyd edib. Xatırladaq ki, həyat yoldaşının sözlərinə görə, müğənni Zəhranın bioloji atası olmasa da, bunu heç vaxt qızına hiss etdirməyib. Emil Rəhmanoğlu 29 sentyabr 2023-cü ildə ürək tutmasından vəfat edib.